Gözümüz aydın, Nigar Fərhad efirə qayıtdı, özdə qayıtdı, nə qayıtdı? Efirə qayıdan kimi 6 uşağını atıb öz sevgilisi ilə qaçan bir Azərbaycanlı qadını bizə təqdim etdi. O qədər darıxmışdıq ki, belə öz eş işrəti üçün, öz ehtirası üçün balalarını küçələrə tullayan və yaxud da ki, çox üzr istəyirəm, amma kayfı üçün uşaqlarını aparıb uşaq evinə yerləşdirən anaları dırnaq arasında görmək üçün. O qədər darıxmışdıq ki, ay Nigar, nə yaxşı ki, efirə qayıtdın, bu üzdən iraqları başlayıb yenə də bizə göstərəcəksin. Onsuz da Xoşqədəm də eyni şeyi göstərir, Zaurlar da eyni şeyi göstərir, nə bilim, valla Elgiz də eyni şeyi göstərir, arada bir formatını dəyişir bəzilər. Yəni onsuz da gözümüzün, necə deyərlər, o bəbəyi ağrıyır daha belə lazımsız, sifətsiz insanları görməyə. Bir də sən də gəldin, maşallah bu sıralamanı tamamladın. Sadəcə bir şey başa düşünürəm ki, bu siz 6 uşağını atıb gedən qadıncığazı təqdim edirsiniz. Nə təklif edirsiniz? Hamımız uşaqlarımızı ataq qaçaq mı sevgilimizdə təklif edirsiniz? Yoxsa əsas insanın özünün ehtirasıdır, uşaqsa boş şeydir, doğun tökün küçələrə mi təqdim edirsiniz? Bugün biz uzun sözün qısası bu qəhrəmanları niyə təqdim edirik? Və bir də mən başa düşmürəm, bu verilişə gələn bu fikir bildirənlər var da, nə bilim, psixologu var, həkimi var, sosiologu var və s. və s. Siz nə deyib çıxırsınız elə verilişlərə? Siz bugün bir kişi orada oturan var, birinə hacı deyirlər, çox belə yəni ictimaiyyətdə tanınan adamdır. Bir iki dəfə tədbirdə də mən görmüşəm uzaqdan uzağa. Sadəcə mən başa düşmürəm, həqiqətən də bu hacılar filanlar, yəni gəlib 6 uşağını küçələrə atan və ya uşaq evinə yerləşdirən və sevgilisi üçün dəridən qabıqdan çıxan hər şeyini verməyə hazır olan bədbəxtin qızı. Uşağını sevmirsənsə, sən necə hansısa bir kişini sevə bilərsən? Sən ehtirasının qurbanısan da, sadəcə o səni hara aparsa ora gedirsən. Və bir də bu kişilər gəlib oturub bu qadınların müzakirəsini aparırlar. Mən bunu başa düşmürəm ki, biz hardan hara gəlmişik, biz ümumiyyətlə nə etmək istəyirik? Bu televiziyalar səviyyəni itirdikcə itirir. Nə bilim, ATV-si elə, Xəzər TV-si belə, ondan sonra ARB bərbad, nə bilim, bu STV filan, bu hamısından bərbad, yəni biabırçılıqdır, bu durmadan da davam eləyir və bir də bəhbəklə bu qəhrəmanları təqdim eləyir. Yəni, həqiqətən də aparıcı olaraq siz utanırsınız təqdim etdiyiniz qəhrəmanlardan. Mən bilirəm ki, utanmırsınız, utansız əslində bir 6 uşağını atıb sevgilisi ilə, qaçan sonra da sevgilisinə görə efirdə ürəyə gedən bir qadını niyə bəhbəklə çıxardasınız ki, efirə? Nə deyib sırıyırsınız onu cəmiyyətə? Yenə də deyirəm, elə olmaq mı təklif edirsiniz Azərbaycan qadını? Yoxsa nə təklif edirsiniz? Bari özünüzə hörmət qoyun da, heç olmasa. Özünə hörmət eləyən aparıcı qonaqlarını seçməlidir efirdə. Özünə hörmət eləyən, bugün psixoloqmu, sosioloqmu getdiyi efirin çəkisinə baxmalıdır.